Ermənistan silahlı qüvvələrinin Gəncədə raket zərbəsi endirdiyi yerdəyik. Bugün incəsənət xadimləri hadisə yerində oldular. Erməni terrorunun qurbanlarını yad etdilər. İndi bizimlə birlikdə canlı yayımda Bakı Musiqi Akademiyasının rektoru, SSRİ və xalq artisti Profesor Fərhad Bədəlbəyli və Milli Konservatoriyanın rektoru Siyavuş Kərmidir. Fərhad Məhəmməd, əvvəlcə sizdən başlayaq. Gəldiniz, hadisə yerini gördünüz burada. İndi bizim dayandığımız yerdə yaşayış evləri var idi. Artıq onlar yoxdur. Erməni terroru necə qiymətləndirirsiniz və Gəncədəki vəziyyəti necə gördünüz? Məncə, bu faşizmi qiymətləndirmək üçün Haqa məhkəmə lazımdır. Onlar hamısı, Paşinyan da, Torayan da, Koçeren da, Sarkisyan da, onlar hərbi qatildilər. Onların üstündə mütləq bir məhkəmə olmalıdır. Mən buna inanıram. Necə Milošević, Yugoslaviyanın rəhbəri vaxtı ilə onu Haqaya aparıblar və onun üzərində məhkəmə aparırdılar. Və onlar da belə cavab verməlidirlər. Çünki bu məkəndə nə hərbi bazı var, nə silah var, nə heç bir şey var. Adi sakinlər burada yaşayırlar. Özdə mən deyirəm, o qədər də dövlətli sakinlər deyirlər. Və bura bomba atmaq gecə vaxtı, yatan uşaq, mən görürəm burada kaleskalar, nə bilim, kuklalar var. Yəni, evdə nə vardı? Televizorun bəzi parçaları. Bilirsiniz, biz hamız, mən, Siyavuş, Teyyar, Murad Adıgözalzadə mənim tələbə, mənim dostum. Biz hamız şok vəziyyətindəyik. Mən bunları şəhid kimi qəbul edirəm. Çünki onlar vuruşmasadalar, onlar şəhid kimi getdilər. Və Allah onlara əlbəttə çox-çox bağışlayın, mən çox həyəcanlıyam. Allah onlara rəhmət eləsin. Mən inanıram, Füzuli qısası oldu, biz Füzulini götürdük. İndi növbədə Kəlbəcər və Şuşadır. Mən buna inanıram. Bütün rayonlarımız azad olacaq. Və baş komandar deyir ki, itin kimi onları qovacaq. Bu da düzdür. Biz buna inanırıq. Mən sizinlə bərabər, mən sizə təşəkkür edirəm. Siz gecə gündüz reportajları verirsiniz. Bu çox vacibdir və çox lazımdır. Amma əsas reportaj siz Şuşadan verəcəksiniz. Sizin vətəninizdə? Mənim vətənimdə. Mən buna inanıram. Siyavuş müəllim, oktyabrın 4-dən etibarən Gəncə raket atəşinə tutulur Ermənistan rəhbərliyindən intensiv. Bir rəqəmi deyim, 25 nəfər həlak olub, oktyabrın 4-dən bu günə qədər 135 nəfər yaralanıb. Ailələrin sayını mən dəqiq bilmirəm nə qədər ailə evsiz, eşsiz qalıb. 3 uşaq həm atasını, həm anasını itirib. Bu vəhşiliklə bağlı incəsənət xadimlərinin hansı məsuliyyət üzərinə ki, bu beynəlxalq ictimaiyyətə bunu çatdıra bilsinlər? İncəsənət xadimləri adi vətəndaşlar kimidir, elə biz də sizin kimi hamımız belə çox həyəcanlıyıq. Amma beynəlxalq səviyyədə bunların çatdırılması əlbəttə ki, siz media işçilərinin üzərinə daha çox düşür. Çünki bunu dünyaya çatdırmağa əlinizdə olan bütün vasitələr var. Sadəcə bu bizim böyük faciəmizdir və biz bunu həmişə deməliyik. Əlbəttə bundan sonra bu barədə əsərlər də yazılacaq, böyük əsərlər də yazılacaq, çalınacaq da, bu barədə bunu unutmaq olmaz və bunu hər zaman demək lazımdır. Çünki bilirsiniz, bu vandalizm, görün, yatdığı uşaq qatilləridir bunun insanlar. Uşağı necə öldürmək olar? Siz təsəvvürünüzə gətirə bilərsiniz. Görün, nə qədər sən insana bənzər, bəlkə də bir heyvan alasan ki, belə bir faciəni törədəsən. Mən genə də deyirəm, bax, bayaqları soruşdular məndən, mən ifadəni dedim. Biz bunu nələri televiziyada gördük, amma burada görmək tam fərqli şeydir. Televiziyada biz oturmuşuq öz isti evlərimizdə rahat və gəlirik burada görürük ki, bu insanlar gecə vaxtı, bilirsiniz,
birdenbirə o faciəni mən özüm üçün təsəvvür edirəm. Mən buna söz tapa bilmirəm. Mən buna bəraət qazandıra bilmirəm. Bu insanlar bəyə Fərhad müəllim demişkən, onlar dünya qarşısında məhkəməyə məcbur aparılmalıdır. Qandallı aparılmalıdır. Və onları mən bilmirəm. Mən yəqin ki, dünyada bəlkə də ən ağır cəza varsa məhz belə ömürlük. Nə ömürlük? Onları yox. Onları öldürmək olmaz. Öldürmək onlar üçün bəlkə də xoşbəxtlik olar. Onlara hər gün cəza vermək. Cəza. Çünki onlar başa düşsünlər ki, necə insanları, necə insanları, sülh insanlarını onlar məhv ediblər. Demək istərdim. Siz baxın onların vəhşiliyinə. Erməni saytlarda bizim uşaqlarımızı göstərirlər və deyirlər, əcəb oldu, yaxşı oldu, belə eləmək lazımdır. Bilirsiniz, bu millət doğrudan xəstədir. Və xəstə qonşu ilə yaşamaq əlbəttə çox xətəlidir, çətindir. Amma qonşunun cavabını biz veririk. Və bir dəfəlik onların kökü bu torpaqdan kəsməlidir. Və baş komandan onun dedi. Mən yenə deyirəm, siz adamsız. Siz göstərirsiniz uşağın fotosunu və deyirsiniz, yaxşı oldu. Onlar adamdır. Valla, onlar da faşist bunu eləməz. Eləyər. Dünyada bir dənə millət var. Bax, onlar. Səhvç müəllim, sonuncu sualımı da verim sizə. Bu, dünən gecə bu hadisə baş verdi. Səhər prezident çıxış elədi və Füzuli şəhərinin bir neçə kəndinin azad edildiyini açıqladı və Gəncədəki terror qurbanlarının qisası alınmış hesab olunurmu? Çünki cəhbədə biz mülki insanlarla işimiz yoxdur. Biz qisası cəhbədə alırıq. Biz qismən qisasımızı almışıq. Mən belə fikirləşirəm. Və düşünürəm ki, bilirsiniz, biz öz, bu dəqiqə biz öz hüquqi torpaqlarımızı, hüquqi ərazimizi qaytarırıq. Və bundan sonra biz artıq düşünməliyik, biz öz tarixi ərazimizi qaytarmaq haqda düşünməliyik. Bizim tarixi ərazimiz, bizim Zəngəzurumuz, bizim Göyçə mahalımız, bizim İravan xanlığımız, bunlar hamısı Azərbaycanın əzəli torpaqlarıdır. Belə qonşu bizə lazım deyil. Minnətdaram sizə, çox sağ olun. Qeyd edim ki, bugün incəsənət xadimləri Gəncədə oldular və erməni terrorunun həm izləri ilə tanış oldular, həm də terror qurbanlarını yad etdilər. Biz həm Bakı Musiqi Akademiyasının rektoru Profesor Fərhad Bədəlbəylinin, həm də tanınmış bəstəkarımız Milli Konservatoriyanın rektoru Siyavuş Kəriminin erməni terroru ilə bağlı münasibətini, rəyini sizə çatdırdıq.